dünyada o addan, o məqamdan yuxarı bir şey yoxdur. Həyatdır, kim harada olacaq, mövqeyimiz, məqamımız nə olacaq bəlli deyil. Amma mən hər zaman fəxr edəcəm. Hər zaman qürurla deyəcəm ki, mən Nağıyev İnfaqın məktəb yoldaşıyam, həmkəndisiyəm. O mənim qardaşımdır. Biz onların haqqını verə bilmərik. Aytəkin xala, mən sənin o ağ saçlarına qurban olaram. Biz o ağ saçların haqqını verə bilmərik. İnsanlar yaşayır və ölür. Bəzi insanlar isə ölür və yaşayır. Heç vaxt ölməyəcək. Biz hamımız, hər kəs fani dünyada bir gün köç edəcəyik bu dünyadan. Unudulacaq. Ancaq o insanlar unudulmayacaq. Neynəsək də bu anaların qəlbinə su səpə bilmərik. Amma bizim borcumuz, borcumuzdur ki, onları unutmayaq. Mən hər birinizə təşəkkür edirəm. Ümid edirəm ki, hər zaman, hər yerdə şəhidlərimizin adı hər şeydən uzaq tutulacaq. Harada olmağımızdan asılı olmayaraq, Aytəkin xala, İnfaqın adı adımızdan öndə, məqamı ən uca zirvələrdə tutulacaq. Çox sağ olun.